Haber verdiğimiz kimi sosyal şebekede meşhurlaşan Oktay Asil Cütlüyü ayrılıb. Bir gaz haber verir ki, Asil'in xəyanət iddialarına cevap veren Oktay Instagram hesabında açıklama yayıb. O, onun hakkında deyilənləri şər böhtan adlandırıb. Mən sakit dururam, o demək deyil ki, kimsə mənim barəmdə artıq əskik yazsın. Ağzımı açmayım. Mən kimsə deyiləm. Çıxım ağzıma gələni danışım. Şər böhtan atım. Özümü yaxşı göstərim. Qeyd edək ki, Aysel Şükür və Oktay 400 minlik toy xəbəri ilə gündəmə gəlmişdi. Bu Aysel'in ikinci nikahıdır. Onun ilk evlilikdən bir, Oktay'la ailəsindən isə əkiz oğulları var.